Qəbələ rayonunda piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Qara Məryəm İsmayıllı Şəki avtomobil yolunun rayonun Zarağan kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Qəbələ şəhər sakini 1957-ci il təvəllüdlü Mirzə Hüseyin Abdukərim oğlu Cəlilov toydan çıxıb yolu keçmək istəyərkən avtomobil onu vurub. Piyada aldığı ağır bədən xəsarətlərindən hadisə yerində keçinib. Faktla bağlı araştırma aparılır.